çətini darıxmaqdır. Məsafələr uzun-uzun, həsrətə də dözmək zülüm. Ən gözəli darıxmaqdır. Dadı damağımda qalan, sənlə keçən həmən günüm. Ən özəli darıxmaqdır. Ölçüsü yox, sərhəddi yox. Nə həyat var, nə də ölüm. Ən səssizi darıxmaqdır. Sükutundan üzülürsən, azar-azar, ilim-ilim. Darıxmağa ad qoysunlar. Bəlkə onda unutdurar biraz səni, biraz məni. Bəlkə onda tapılar bu darıxmağın bir məlhəmi. Darıxmağa söz versinlər. Bəlkə acığında nedir insanlara işkəncəni? Ay darıxır, gün darıxır, yollarında çən darıxır. Kaş biləsən, səndən yana ot tutan qələm darıxır. Fikirlər qeybə çəkilib, gözdən axan nəm darıxır. Ürək də zühur eləmir, səndə qalan nəm darıxır. Ən çətini darıxmaqdır, ən gözəli darıxmaqdır, ən özəli darıxmaqdır. Darıxıram ayın günü, darıxıram. Thank you.